İran Ermənistanı Azərbaycanla yeni müharibəyə hazırlayır. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. İran imperiyası çoxdan süqut etsə də bu ölkə özünün xarici siyasətində keçmişdə istifadə etdiyi qızıl diplomatiyasını yürütməkdə davam edir. Yeni Sabah az xəbər verir ki, Caliberin yeni video sujeti İran imperiyasının tarixdə həyata keçirdiyi hərbi və diplomatik ekspansiyasına və hazırki klerikal hökumətin siyasətinə həsr edilib. Növbəti video təhlildə qeyd olunur ki, İran rejiminin Cənubi Qafqaz və Azərbaycana münasibətdə mövqeyi İrəvanın maraqları ilə kəsişir. Xüsusən Azərbaycanın 44 günlük müharibədə qazandığı zəfərdən sonra regionda yaranan yeni geosiyasi situasiya Tehran və İrəvanı razı salmadığından bu tandem situasiyanı öz xeyrinə dəyişmək xətti yürüdü. Məlumatlı mənbədən daxil olan informasiyaya əsasən son günlər İran və Ermənistan arasında hərbi sahədə əməkdaşlıq daha da genişləndirilir. İrəvan öz hərbi sənaye kompleksini İranın vasitəsilə bərpa etməyə çalışır. Məhz bu səbəblərdən irəli gələrək İranın hərbi və siyasi dairələrinin İrəvana səfərlərində intensivlik müşahidə edilib.